İndi bugün Erdoğan ve Kılıçdaroğlu karşı durması büyük ihtimalle Erdoğan prezident seçilecek. Ve buradan bir ifade deyirəm, yadınızda saxlayın. Cəhd olunacak Türkiye'de Qərb tərəfindən, Amerika tərəfindən bəzi ixtişaşlar karşı durma, vətəndaş karşı durması. Mən bunu sizə deyirəm, bu cəhdlər olacaq. Amma birdən Kılıçdaroğlu hakimiyyətə gəlsə, bu demək ki, Azərbaycan-Türkiyə münasibətləri sərinləşirmi? Bütün Azərbaycan deputatlar, böyük əksəriyyət, xalqın böyük əksəriyyəti, mətbuat, bu sahə üzrə təcrübəsi olan hamısı səfərbər olunub Erdoğanın seçkilərinə dəstək məqsədi ilə. İndi birdən deyək ki, Kılıçdaroğlu seçildi. İndi Allah eləməsin deyək, Allah eləsin deyək, indi onu Allah bilər, Türkiyə xalqı bilər. Göydə Allah, yerdə Türkiyə xalqı və Türkiyə xalqı üçün, Türkiyəli qardaşlarımız üçün xeyirlisindən, uğurlusundan olsun. Kim olur olsun, xalq yaxşı yaşasın. Kim olur olsun, vətəndaş qarşı durması, vətəndaş müharibəsi Türkiyədə olmasın. Yəni bütün müsəlman dünyasının gözünün dikdiyi bir ölkə var Türkiyə. Ve Erdoğan da sert açıklamalar verir, bilirsiniz, Qərb ilə bağlı, Amerika ilə bağlı, İsrail ilə bağlı. Ama her halde bu hegemon dövlətdir. Elmin, texnikanın inkişaf etdiyi belə bir zamanda Türkiye hərbi texniki baxımından o dövlətlerin karşısında acizdir. Məsələn, Amerika ilə Türkiye'nin hərbi qüdrətinin müqayisəsi qüsurludur. Mir Fazil Əhmədov yazır ki, Allah eləməsin, Kamal seçilsin. Əli Əliyev İran sözü söhbət olsaydı, indi onun bütün cəmaat bilərdi. Hakimiyyət onu axşam sabah televiziyada deyərdi. Nemət Qasımov yazır. Əmirxan Baxışov, bəy, bizim deputatları bilmək olmaz. Onlar rüşvət kim versə ona işləyəcəklər. Əmirxan Baxışov, bəy, elə yaxşı sadalananlar getməyib, bizi orada da biabır edəcəklər, burada biabır olublar, deyə yazır. Xambala Qasımov yazır, Əli bəy çağlar yeni ulayır, ona söylə ki, çaqqalın sənəti ulamaqdır, sizə can sağlığı, igid odur, atdan düşə atlana, sizi sevənlər sizinlədir. Seçkilərlə bağlı deputatlar yox, müəllimləri göndərmək lazımdır. Onlar yaxşı həll edərlər. Başqa bir tamaşaçı balıq başdan ilənər. Niyə Kamal Kılıçdaroğlu seçilməsin deyə tamaşaçılar da yazır. Amma əsaslandırsaz daha yaxşı olar. İndi düzdür, mənim fikrim bir daha elan edirəm, əziz izləyicilər. Mənə sual versəniz ki, Erdoğan yoxsa Kılıçdaroğlu, mən belə cavab verərdim ki, seçkini həll edən, sesçi ilə bağlı daha çox haqqı olan Türkiyədəki qardaşlarımızdır. Onlar təyin edəcəklər. Və mənim üçün Kılıçdaroğlu, Erdoğan, Hülsi Akar, Davudoğlu, nə bilim, hər hansısa bir İmamoğlu, Məhəmməd İncə, mənim üçün fərqi, mən o arzudayam ki, kimin orada prezident olmasından asılı olmayaraq, dövlətlər qardaş olsun, xalqlar qardaş olsun və həm də Erdoğan indiyə qədər Azərbaycanı bu münasibətdə Erdoğan qədər sevilən prezident olmayıb. İndi bilmirəm, mənim fikrim sizi qane elədi, etmədi. Hər halda bizdə çox canfəşanlıq edirlər. Bəzən baxırsan ki, elə sesçi Azərbaycanın özündə gedir. Əlbəttə, Milli Məclisin deputatları açıqlamalar. Kılıçdaroğlunun bir açıqlaması var. İpək yolu İrandan keçir. Onu da ki, bizim mətbuat, bizim deputatlar, bizim siyasətçilər tutarlı fakt kimi düşmən mövqe sərgiləyirlər. Yəni siyasi mənada düşmən mövqe deyirəm, əzizləyicilər. Hər halda Kılıçdaroğlunun da CHP başqanı olaraq CHP-çilərlə də bağlı, bilirsiniz, o vaxt elə Erdoğan özü danışdı,
Boraltan körpüsündə 146 nəfər Azərbaycanlını Stalinə təhvil verən hakimiyyət və orada Azərbaycanlıları güllələmək, Stalin rejimi güllələmişdi. Bu hadisəyə dözməyən Karakol komutanı özün atmışdı, vurmuşdu. Bunu bizə çox hörmətli Erdoğan danışmışdı. Amir Xan əlillik dərəcəsini ala bilmədiyi üçün zəhər içib. Amir Xan Baxışov, bəy bizim deputatlar bilməyimiz. Nəcibullah salam, salam hər vaxtınız xeyir olsun. Bəhruz, əgər Erdoğan uğurluq etməsə, Amir Xan əlillik dərəcəsini ala bilmədiyi üçün zəhər içib. Kim içib Amir Xan bəy? Şahin, biz nə üçün şəxsiyyət üzərində qururuq? Vaxt vardı Lenin baba, Stalin ata, Kayan dayı, Girov, əmi deyə xalqımız indi Türkiyənin dərdini çəkirsiniz. Dəmirəl kimə lazımdır ki? Mirfazil Əhmədov, bəli, eşq olsun sizə, düzgün açıqladınız. Xalq Erdoğanı dəstəkləyir 90%. Əmirxan Baxışov, Allah sizləri qorusun, yaxşı ki varsınız. Əlbəttə ki, Türk xalqının iradəsi ilə seçiləcək rəhbər. Onlar bu kimi proseslərdə bizdən fərqli olaraq demokratik seçim edirlər. İnter TV yazır, Aqil salam, seçki bizim üçün ən yaxşı halda Türk xalqının seçimidir. Bəli, təşəkkür İnter TV. Demək, Erdoğan Məzahir Pənahovu görsün, ya Mehdi 313 yazıb. Bəhruz diktator son qoymaq lazımdır yazıb. Samir Mürsəlov, Allahdan qorxun, başqa heç kimdən yox. Samir Mürsəlov bu barada yazır. Əziz izləyicilər, çox xahiş edirəm, fikirləri çox maraqlıdır, dəyərlidir. Yazın fikirlərinizi, mən də açıqlayıram buradan. Amir Xan Elsin adlı qazi Binə qəsəbəsində 1994-cü il təvəllüdlü subay oğlandı. Aha, hörmətli izləyici, siz onunla bağlı tanıyırsınızmı? Mən iki gün öncə veriliş verdim. Siz tanıyırsınızmı o şəxslə bağlı, intihar edən şəxslə bağlı?